Salam, əhrar vaxtınız. Xəbər televiziya nefrində bol idman vaxtıdır. Verişin aparıcısı Məngəran Hakimov. Qonaqlarım futbol mütəxəssisi, AFFA-nın məşqçilər komitəsinin üzvü Şahin Deniyevdir. Şahin əmsalmırıq. Siz xoş gəlmisiniz? Xoş gördük. Digər bir qonağım idman jurnalisti Kənan Məsdəliyevdir. Kənan, siz də xoş gəlmisiniz? Təşəkkür edirəm dəvət üçün. Müzaffər Azərbaycan ordusu daha 8 kəndi düşmən işğalından azad etdi. Cənab prezident Ali Başkomandan İlham Əliyev şəxsi Twitter hesabında şad xəbəri xalqımıza çatdırdı. Cəbrayıl rayonunun Çapran, Hacısaqlı, Qoşabulaq, Zəngilan rayonunun Dərəgilatağ, Böyük Qıratağ, Qubadlı rayonunun Işıqlı, Muradxanlı, Milanlı kəndləri işğaldan azad edilib. Eşkolsun Azərbaycan ordusuna Qarabağ Azərbaycandır. Fırsətdən istifadə edərək xalqımızı bunla bağlı təbrik edirəm. Yeri gəlmişkən bu idmanda xoş bir əs ənənənin əsası qoyulub. Ötən verişlərimizin birində Cəbrayıl idman ictimaiyyətinin nümayəndələri Cəbrayıl şəhəri ilə bağlı işğaldan azad olan Cəbrayıl şəhəri ilə bağlı xatirələrini bölüşdülər. Ötən verişdə Elnur Aşrafovlu Zəngəldə dünyayı gözləsən Elnur Aşrafovlu Zəngəldənla Balıxətəni bölüşdü və bu dəfədə mən belə bir imkanı Füzulədən olan Kənan Məstəliyə və yaratmaq istədiyim bir Kənan Füzulənlə bağlı da sizin xatirələrinizi bilmək maraqlı olardı. Ə, təşəkkür edirəm. Əslində ikili işlərdi. Çünki mən uşaqlıqda mən belə Füzulədən anadan olmamışam. Mən Sumqayıt şəhərindən anadan olmuşam. Uşaqlığım ümumiyyətlə bu yaşa qədər Sumqayıtda yaşamışam, amma Füzuli mənim dedə-baba yurdumdur. Mən yəni bütün nəslin, bütün hamısı hamımız ordanlıq. Mən 7 yaşında, 6 yaşında, 8 yaşında uşaq vaxtı Füzuliyə, bilirsiniz, yay tətillərinə getmişəm, amma belə bir şey var ki, uşaqlıqdakı o xatirələr həmişə möhkəm olar. Xüsusilə də əgər o xatirələr xoş xatirələrdirsə, o çox möhkəm olar. Məni yadımda da bizim Füzuli rayonlu və kəndlərimiz, yuxarı Seydəmətli və Xələvşəkəndərimiz, bizim orada keçirdiyimiz uşaq vaxtı keçirdim. Yəni vaxt, ə, yəni həqiqətən də mənim yaddaşıma ömürlük həkk olmuşdur və həmişə bir də ora qayidaramdı. Bir də ora gedib görə bilərəmmi? Yəni istərsən sistemiz, təbii ki, içəridə bir niskil var. Bir fikirləşsən ki, uzun müddət keçib, yəni bu qədər müddət keçib, bir şeylər olacaq mı, olmayacaq mı? İstərsən insanda bir bədbinlik yaranır, amma ə, sağ olsun əmali başqanlığımız, həm də Azərbaycan ordumuz ki, bizə belə bir şans yaradır. Yəni Həqiqətən də Füzuli rayonunda bizim ə, nənəm dilin kəndində, nənəm dilin evinə girəndə birinci qapıdan girəndə ki, məhəmməd orada tut çırpmağımız, ondan sonra ordakı həqiqətən ki, o kotelldə uşaq o vaxtı yenilənməyimiz, sonra Seydəməddi kəndində ordakı mağarada oynamamız. Yəni orada elə xatirələr var ki, istərsən də gəda düşdüysən, uşaq olsan belə möhkəm xatirələrdir və istərsən də adam yadına gəldisən dəhər bəhurdur. Amma şükürlər olsun ki, yəni elə bir şans yenidən yaranır və mən Azərbaycan əskərlərinin qarşısını həqiqətən başəyirəm. Onlara hər birinə orada həkimindən tutmuş ön cəbhədə kəşfiyyatından, artilleriyasından, yəni fərqi yoxdur. Bu uğurda, bu qələbədə rolu olan, əməyi olan hər bir kəsə təşəkkür edirəm. Qarşısında başəyirəm. Biz onlar biz bu Zəfər ordumuzun hər bir üzvünün qarşısında bor ömrünün sonuna qədər borcundan çıxa biləcək bir bir borda girmiş. Yəni biz onun buna əvəzin çıxmaq üçün nələr eləməliyi bilmirəm. Ən azından əfir vasitəsilə onlara təşəkkür eləmək istəyirəm. E, yəni nə qədər təşəkkür etsək, nə qədər çox sağ ol desək, məsələn bir yəni məyənimə fizolin alınması günü bir qədər məni fərqli olmuşdu. Çünki həmin gün Gəncə hadisələri olmuşdu. İstə istəməz Həmin gün olan hadisə ilə Füzulin alınması günəylə elan olunanda bir qədər üstə düşmüşdü. Biz yəni o hissi keçirə bilməmişdik. Amma gün keçdikcə yavaş-yavaş bir gün, üç gün, beş gün keçdikcə artıq o hissi hiss edirik ki, artıq biz biz vətənə qayıdırıq. Mən efirdən istifadə edib Nəranə salam göndərmək istəyirəm. Çünki e, Nəranə e, bütün bu e, Nəran və onun ailəsi, qardaşlar, ümumiyyətlə dayılarım, xallarım, yəni bütün nəsli bu çətinlikləri ilk gününə son gününə qədər ən çətin günlərini görmüş e, insanlardı və bu qələbə bu onur onlarındur, onundur. E, i̇nşallah biz ora qayıdırıq, qaydadacağıq və orada bizim o xoş günəmiz davam eləyəcək. Çox sağ olun Azərbaycan ordusu, Azərbaycan əsgəri. Cəhan müəllim, yəqin sizin də bu mövzuna bağlı deyəcəyiniz var. Doğrudan da biz Çağınla mən qulaq astım. Hislərim məni boğdu. O mənada demək istəyirəm ki böyük istərdi oradan çıxan insanlar kimi ammasa bu gün biz də oradan tarix yaşayırıq. Gözəl bir fürsət var əlimizdə. Yüz illərlə itirilmiş torpağın bir qarışını belə qaytarmayan bir xalq birdən belə 30 neçə gün ərzində böyük torpaqlar qaytardı və bu gün e, Ali Başkomandanın rəhbərliyi altında xalq birləşdi. Bu gün xalqın birləşməsini görürük. Bu gün dünən coğrafiyadan aşağı qiymət alan uşaqlar bu gün coğrafiyanı dəyişirlər. Bu dünən Tarixtən iki əla uşaqlar bu gün tarix yazırlar. Və bu gün göstərdi ki, bizim millət doğruna böyük millətdir. Sadəcə bu gün bizim böyük bir ordu başçımız var ki, Ali Başkomandımız var ki, bizi birləşdirdi və gördük ki, xalqın gücü nə deməkdir. Və mən bütün başda Ali Başkomandan olmaqla bütün ordunu, orduya dəstək olan ikinci arxa cəbhədə olan çalışan insanları təbrik edirəm və ümid edirəm ki, bu yaxınlarda biz ümumi bədaləbəmizi qeyd edəcəyik söz tapa bilmirəm, həqiqətən söz tapa bilmirəm. Mən bayaq canan dedi onlara nə desəm belə azdır. onlara layiq olan, bizim dediyimiz layiq olan ikinci bir kəlmə yoxdur. elə bir sözlər var ki, yazılmamış bir sözlər də onu biz bilmirik. yəni onların hünəri, onların cəzayəti qarşısında o sözü tapmaq bu gün bəlkə də ədəbiyyatçılar, dilşünaslar bunu nə vaxtsa tapacaqlar. ancaq bu gün əfsun olsun ki, biz üçümüz başda olmaqla, burada olmaqla heç bir adam o sözə, o şücaətə qarşısında bir layiq olan bir sözü deyə bilməz. Ona görə mən çox xoşbəxtəm ki, bu günü mən yaşayıram. Təşəkkür, Təşəkkür edirəm hər birinizə, qoşuluram bu fikirlərə və ümumiyyətlə hazırda təbii ki, əsas müzakirə mövzusu fikrimiz diqqətimiz cəfədədir və müzakirə mövzusu Qarabağdır. Redman İctimaiyyətində də, futbolda da müzakirə mövzusu Qarabağdır. Ötən həftə çempionumuz uzunmüddətli Avropa arenasında Qarabağ Azərbaycan sözlərinin yanaşı yazılmasında Əsas pay sahibi olan komanda və uzun illər beynəlxalq arenada Azərbaycanı Qara Qafqaz həqiqətlər, həqiqətlərini dünyaya çatdıran komanda ötən həftə İstanbulda Villarrealla qarşılaşdı. İspaniya Villarreal komandası ilə qarşılaşdı. UEFA-nın məlum qərarı səbəbindən oyun İstanbulda keçirildi. Düzdür. Rəsmi ə, qaydada neytral meydan kimi qələmə verilsə də əslində Biz özümüzlə jurnalistlər, bir qrup jurnalist, həmkarım Kanalla birlikdə Qarabağın xətti ilə biz İstanbulda olduq və oyunu işıqlandırma imkanımız oldu. Özümüzü ev sahibi kimi hiss etdik və Qarabağ komandası da və oyundan öncə istədim ilk olaraq yaşananlara nəzər yetirəy, daha sonra isə oyunla bağlı müzakirələrimiz olacaq. Villarreal oyunu bildiyiniz kimi Türkiyənin Cumhuriyet günlə təsadüf edir və xüsusilə reislə Bakıdan bir qrup jurnalist Qarabağ Villarreal oyununu işıqlandırmaq üçün bu gün bura İstanbulun Başakşehir stadionuna təşrif buyurub. Bildiyiniz kimi bu günlərdə can qardaşımız Türkiyə bütün sahələrdə Azərbaycanı dəstəkləyir. Təbii ki, idmanda bu baxımdan idman şaxı futbol da istisna deyil və bizim jurnalistlərimiz də belə bir pankartla təşəkkürlər Türkiyə pankartı açıblar. Türkiyə xalqına, millətinə, dövlətinə Bizim həm bizim ölkəyə üçün, həm komandamız üçün gördüyü işlərə görə təşəkkürümü bildirlər və jurnalistərimizlə bugünkü oyundan, komandamızdan yaxşı nəticə gözləyirlər. İstənilən halda Qarabağ komandası bu gün səfərdə yox, evdə oynayacaq. Çünki komandamıza böyük dəstək var. Oyun boyu da biz gördük ki, yolda xüsusi pankartlar açılmışdı. Salam qardaş, can Azərbaycan və digər ə, bu tiptə maraqlı pankartlar var idi və elə jurnalistərimiz də oyuna hazırdılar. <laughs> Ayəcəmdə Türkiyədə olmaq belə həssas bir məqamda Türkiyəyə gəlmək, Türkiyədə olmaq, ə, qardaş millətin, dövlətin yanında olmaq çox xoş hadisədir və ə, belə bir oyunda, Qarabağın oyununda o torpaqların bizə müqəddəs olan torpaqların adındakıan komandanın oyunda olmaq xoşdur. Bu Türkiyədə, İstanbulda olduğumuz müddətdə burdakı insanların bizə olan sevgisini gördük, istər şəhərdə olsun, istər stadionda olsun, həqiqətən də adıma qürur verir. Adam bakırsan fخر ki hakikaten de böyle bir dost ülkemiz var, dost milletimiz var. Bugün önemli bir gün. Bir tarafta Karabağ'ımızda cephede Azerbaycan'ın ordusu başarılar elde ediyor. İnşallah en kısa zamanda o topraklar azad olacak. Bu arada işte onun isminle anılan Karabağ takımının buradaki maçına geldik. E, yalnız bırakmadık. Maalesef pandemi nedeniyle bu maçlar seyircisiz oynanıyor. UEFA'nın çok e, böyle katı kuralları var. Böyle de olunca biz kısıtlı bir e, işte taraftarla geldik desteklemeye. İnşallah Karabağ'da e, Karabağ aldığımız zaman orada üç ba renkli bayrak dalgalandığı zaman bizim büyük kulüp klüplerimiz Fenerbahçemiz, Galatasaray'ımız, Trabzonspor'umuz, Beşiktaş'ımız, gelir Karabağ'ımızda dostluk, kardeşlik maçı yaparak bütün dünyaya oradan o güzel mesajlarını verirler. Barışın, dostluğun, kardeşliğin, sporun ne olduğunu oradan o güzel Şuşa'dan bütün dünyaya gösteririz diyorum. Çok teşekkür ediyorum. Karabağ Azerbaycan'dır. Hə. Kadlardan da gördüyünüz kimi baxmayaraq ki, oyun az erkəksiz keçirilirdi. Azərbaycanlı futbol az erkəkləri və elə Türkiyədə yaşayan həmvətənlərimiz komandaya dəstəy nümayiş etdirmişdilər. Komandanı oteldə qarşıladılar, stadcada canlı müşahidə etdilər və ə, biz jurnalistlər də komandamıza düz oyunu izləyirdik, lakin dəstəyimizi bu cür nümayiş etdirdik həm də ə, Türkiyəyə təşəkkür bildirdik və oyunla bağlı fikirlərimiz olacaq lakin istərdim həm də oyun sonrası 1-3 hesabı ilə nəticələndən oyun sonrası həm Unay Emery, həm də Qurban Qurbanovun fikirlərlə tanış olaq, daha sonra isə oyunu detallı müzakirə edəcəyik. Su juego Əlbəttə ki, çox maraqlı görüş oldu. Qarabağ ilk hissədə öz oyununu göstərməyi bacardı. Düzdür, rəqibə çox qol vəziyyəti yaratmağa imkan vermirdi, amma komandanın tam istədiyim kimi oynadığını da deyə bilərəm. İkinci hissədə daha yaxşı oynamğa başladıq. Buraxılan qoldan sonra isə sanki ayıldıq və buna kimi etməli olduğumuzu son 10 dəqiqədə etməyi bacardıq. Əsas odur ki, hesabda geri düşəndən sonra sakitliyimizi qoruduq. Bu da sonda qələbəyə nəticələndi. Təbii ki, həmin anda da uğurlu nəticəyə inamımız var idi. Düşünürəm ki, bu gün qələbəyə layiqidik. Qələbədən savaya heç bir nəticə bizə sərf etmir. Yəqin ki, hələ rəqiblə də qarşıda hələ oyunlar var. Fikrimcə Qarabağın hələ qrupdan çıxmaq imkanları mövcuddur. Təcrübəli, gözəl komandadır. Romero, Medina kimi keyfiyyətli futbolçuları var qarşıdakı matçlarda qələbə qazanıb vəziyyəti xeyirlərinə dəyişə bilərlər. Ki mövsüm əvvəl də Arsenalla bu komandaya qarşı oynamışdım. Qarabağın çox xoş və cəlbedici oyunu var. Müqayisə etdikdə oxşarlıqların çox olduğu görünür. Hər 2-3 gündən bir bizim maçlarımız var. Bu həqiqətən bizim üçün çox zordur. Və ə, təsəvvür edin ki biz bu gün Bakıya geri qayıtmalıyıq. 2 gün sonra maçımız olmalıdı. 2 gün sonra yenidən biz qayıtmalıyıq Sivasla maça. Bu istərsəməz futbolçuların hazırlığına böyük mane olur. Böyük mane olur, amma inaniram ki, qarşıdakı oyunlarda bizim ıı, komandanın digər oyunçuları tam hazır olacaq. Əlimizdəki ıı, sağlam futbolçularla istədiyimiz düşündüyümüz rahat cavvar elə biləcək. Amma hədəfimiz daima biz Qarağoğlulara həmişə istəmişik ki, baxımlı futbol oynamağa, baxımlı oyun göstərməyə və biz bundan əl çəkməyəcəyik. E, amma e, belə deyək, Sivasspor da yəni bu gün də məğlub oldu. Yəni hər ikimizə bu oyun çox vacib olacaq. E, Ümid edirəm ki, bizi ə Svastopolda bəlkə bu Bakıdan daha maraqlı oyun gözləyir. Daha maraqlı oyun alınacaq. Bəlkə kənardan hər şey asan görünə bilər, bəlkə kənardan hamı düşünür ki, ə, Qarabağ 7 illə Azərbaycan çempionu olur, bu il də rahat olacaq. Yəni bizim üçün rahat olan heç bir şey yoxdur. Bu il hər ə, belə deyək, hər tərəfli biz biraz əvvəki illərə nisbətən biraz ə, həm oyunçu baxımından, həm hər şeyə görə biz biraz Iı, səviyyəmiz aşağı düşdü, amma biz buna baxmayaraq yenə qoruyub saxlamaq istəyirik səviyyəmizi. Onun sonrası Ona Yemri və Qurban müəlliminlə fikirlərlə tanış oldu. Şəhri müəllim həm oyunla bağlı, həm ıı, oyun sonrası fikirlərlə tanış oldu. Yəni görüşlə bağlı və ümumiyyətlə Qurban müəllimin fikirlərinin şəhriniz maraqlı olardı. Çox xoşdur ki, belə bir Dünya Ləbəb məşqçisinin Qarabağ haqqında həqiqətən içdən gələn, yəni belə deyək ki, jurnalistlər üçün yox, həqiqətən içindən gələn bir fikirləri dedi və Qarabağı güclü bir komanda adlandırdı və İspaniyanın birisiniz ki, Avropada 5 ölkələrdən biridir, 5 futbol ölkələrindən biridir. Belə bir insan həm də Villarreal birisiniz bu gün bu illəri daha iddialıdır. Əvvəl 1-ci yerdə idi, 4-cü yerdə idi. Yəni elə belə klub sıradan bir klub deyil. Ona görə təşəkkür edirəm ki, Qaraqabax haqqında bu sözləri dedi. O cümlə Qurban müəllimin dediklərinə həqiqətən orada əgər far çox çətindir. E, Bilirsiniz, insan daha çox yolda yorulur nəinki oturduğu bir yerdə. Yol insandan aldığı qüvvəni başqa bir şey Bək. ala bilmir. Yəni o, doğrudan da doğru, o sıx qrafiklə oynunurlar, nə qədər rotasiya edəsə belə, gəlin etiraf edək ki, keçən ilki qarabalıkindikin arasında fərq nə məna da var. Futbolçu seçimi daha çoxuydu. Bu illərdə bir az qıtlıq var futbolçularda. Keçən lobisi idi, şey heyətlə, bir heyət çempionatda, bir heyət Avropada oynaya bilirsə, artıq bu yoxdur. Bu gün azalıb və o futbolçuların bayaq özü qeyd elədi ki, biraz azlıq var futbolçunun, keyfiyyətli futbolçulardan həm də futbolu rotasiya eləmək üçün böyük əlində böyük şeyləri deyək ki, imkanları yoxdur. Amma buna baxmayaraq onu edir. Məhəllə gəlir ki, dekabra qədər bu Avropa liqasının oyunlarına qədər Qarabağ minimum nəticəni saxlayarsa ölkə çempionatında yenə öz səviyyəsindədir. Qarabağ çempion olmağa ən layiqli Qarabağdır bu günləri. Mənimə gəlir ki, həmin rotasiyanı eləyəcək. Bəli, bu günləri Qarabağ oyun baxımından Villarrealdə heç bir futbol detallında geridə qalmadı. Doğrudan xoş bir futbol, bizim bizim gözləmədiyimiz belə bir futbol oynadı. Kontrat Neybəy Şəhri şəh, müəllim oyunda Komandan inamlı görünməsi, komandanın topa nəzarət etməsi, komandan ən böyük bir mənim gördüyüm olaraq komandanın adından qorxmaması, ös futbolunu oynamağa çalışması. Baxmayaraq ki, Villarreal-ın öz oyunu var, Qarabağ müdafiədə oturmadı, ikinci rolu, ikinci skripkada oynamadı, həmişə hücum eləməyə çalışdı. Qolu axtardı, öz xoşbəxtlərini başqa rəqib qapısında axtarmağa çalışdı. Mabil bir komandaydı. Komandan müdafiədən hücuma keçəndə də və özündən müdafiəyə qayıdanda belə komandaya nizam-intizamə riayət edirdi, boşluqlar vermirdi sadəcə bir balaca deyim ki, ustalıq cəhətdən göstərdi ki, Villarreal göstərdi ki, ustalıq. Bəli, ordakı indi biz danışmırıq o qiymətlər necədir, futbolçuların hansı səviyyəsi var. O sardan baxmayaraq ki, Azərbaycan çempionu Avropanın İç beşində olan bir komandaya belə deyək ki, çempionatın komandası liderlərdən birinə qarşı, yəni orada e, belə desək ki, maykalar dəyişsəydilər belə bilməzdin kim oynayır. Vilyadən Real oynayır və ya Barselona Real, burada bilmək olmaz. Yəni fərq o qədər görünmədi ki, iki baş güclü filərləri görmədi. Musardan bu, bu da Qarabağın əziyyətidir ki, komanda qorxba yarım mübarizə apardı. Özünə inam oldu. Yəni qabağındakının rəqibinin kimliyini nasıl olmuyor öz futbolunu oynamağa çalışdı. Həqiqətən mən e, gözləmirdim belə bir oyunu. Maccabi-dən sonra e, biz gördük Makabidə e, etiraf eləyir ki, həmin oyunla bu oyun arasında Qarabağ arasında böyük fərq vardı və böyük bir vaxt da keçməmişdi. Deyək ki, Qarabağ bu vaxt dərsində birdən-birə düzəldi. 3 ayımı, 5 aydan sonra yox, təkcə 1 həftənin, 7 həftəm sonra bir komandan belə bir oyun göstərmə gözlənilməyildi. İndi artıq belə deyək ki, e, burada Qarabağın reytinqi, həm Sivassporun, Makabiya Qarxaqsin reytinqi qalxdı. Bu oyun göstərdi ki, Qarabağ Avropa səviyyəli bir komandalardan biridir. Hələlik belə deyək ki, hər şey hələ bağlanmır. Qapılar bağlanmır. Qarabağın Emre'nin də dediyi kimi Qarabağın şansı var və o şanslardan maksimum istifadə edə bilər. Qarabağ sanki təzə-təzə formaya düşür, belə deyək ki, bax onu görürəm mən. Yəni əvvəl oyundan oyuna artırır və bu da həm çempionatda oyundan oyuna artır, həm də e, Avropa Liqasında. Hər iki oyunu göstərsə Villarreal və Keşirə oyunda gördüyü ki Qarabağ doğrudan təsadüfi değildi. Villarreal ilə oynadığı göstərdiyin təsadüf değildi. Onun arxası ə milli çempionatda göstərdiyi, onu göstərdi ki, həqiqətən Qaraqov o istədiyi formaya düşməyə düşməyə. Bəki də düşüb, ən pik nöqtələrindən biridir. Bundan sonra da artıra bilər. Yəni artıq o deyək ki, o e, dayanış, yəni orada rotasiya ilə bağlı futbolçuların fiziki durumu ilə artıq psixoloji artıq belə bir şeylər yığılılıb, komanda tam inamlı, özünə inamlı görsən komanda hər bir cəhətdə həm taktiki, həm fiziki, həm də psixoloji cəhətdən, üç cəhətdən futbolçular özündə həm psixoloji cəhətdən bayaq dediyim kimi qorxmamaq rəqibdən, o biri taktiki cəhətdən bayaq dediyim kimi müdafiədə, hücumda sırf e, kombinasiyalarla bir futbol oynaması belədir ki, və e, fiziki cəhətdən komandanın baxmayaraq ki, axırıncı 10 dəqiqədə uduzduq, ancaq o da elə deyildi ki, axırıncı 10 dəqiqə komanda oturdu arxıya və qoluyan yəni, tez buraxılan qol goldan sonra tez qıraxılan gol. Mənim əgər 5-6 dəqiqə gol buraxmasaydı, oyun belə bizim bizim istədiyimiz şərtdə oyun gedəcəydi və qalib gəlmə mümkün olaca idi. Hə. 29 fikirlə izlər. Amma mənim söz saxlama da həmsin deyil. <coughs> mən bir şey qeyd elərdim. Şaha müəllim bütün fikirlərə razıyam. Villarrealın meydanə 5 müdafiəçi ilə çıxmağını nəzərə almaq lazımdır və bu təbii ki, taktiki gedişdən ziyadə həm də Qarabağın gücünə bələd olmaq deməkdir. E, i̇stər istəməz Ona e, Ermənikin məşçi e, nə qədər Qarabağ biz <coughs> güclü komanda sayısaq da, 7 ildir Avro Kuboklarda, qruplarda oynasa belə Ona Ermənikin məşçi Qarabağla oyunda 5 müdafiəçi ilə başdaysa deməli nədənsə çəkinir. Yəni Qarabağın gücünə bələddir. Yəni bilir ki, hər hansı bir səhv olarsa e, boşluq verilərsə bundan istifadə eləyəcək. Və belə də oldu. Belə də oldu və belə demək olarsa, yəni mən xatırlamağa çalışıram, oyunun ərzində real epizod 1 oldu. Birincisində də Qarabağ qolu vurdu. Yəni onu ürdə ilk baxışdan biz protokola baxanda beş müdafiəçi görəndə bir qədər təəccübləndik. Niyə belə eləyir? Bəlkə də qorxu çəkir, bəlkə də kimisə ehtiyat belə də qoruyur. Amma görünən odur ki, Qarabağın gücünə bələd idi və biz EM-in bunu boşuna eləmədiyinə şahid olduq. Çünki Qarabağ çox intensiv futbol oynadı top saxlamaqla bir var, top saxlamaq, bir də var ki, topu e, intensiv şəkildə e, hücuma gətirmək və o hücuma meylli oynamaq, bəli, təbii ki, o doğrudur. Yəni Qaraqov həqiqətən də Maccabi ilə oyundan fərqli olaraq bizi, yəni hamımızı müsbət mənada çox təəccübləndirdi. <coughs> Mən də ümid ümüldüm. verdi komandanın oyuna. Ümid verdi və Keşən ilə oyunda düzdür ə keçən ay oyunu bir, bir nümunə kimi göstərmək bəlkə də düz deyil, amma hər halda keçdi də, yəni kiçik komanda deyil və və orada 6 top fərqi ilə bu qədər üstünlüklə, yəni həqiqətən əziz bir üstünlüklə qalib gəlmək, yəni bunu göstərdi ki, <coughs> villaylarla oynadakı oyun və o intensivlik boş deyildi. Yəni artıq komanda düzəlməyə doğru gedir. Baxmayaraq ki, komandanın zədəlləri var komanda formada deyil. Pandemiya dövründən bu tərəfə olan, yəni bu e, koronavirus pandemiyası səbəbindən fasilə verilən fasilə çox zəiflətmişdi komandanı. Yə, komandan yəni Maksim Medvedev kimi, Bədavüsinov kimi komandanın futbolçuları meydanda çıxa bilmirdi. Praktik kapitan, yəni meydandakı kapitanlar, liderlər yox idi və ondan ziyadə də digər futbolçular da hələ tam formaya düşmürdülər və və koronavirus pandemiyası avqustdan bu günə olan o formasızlıq 3 aydan sonra nəhayət toparlana bildi. Yəni bu komanda toparlana bilib, artıq bir qədər başını qaldırıb daha ə, önə doğru daha rahat baxa bilər. Mən düşünürəm ki, Sivasın işi çətin olacaq. Yəni bizim də işimiz çətin olacaq. O deməkdir ki, biz yəni bu oyun final oyunu kimi yanaşırıq. Mən Qurban Məəmmədin də fikirlərinə tanış oldum. Yəni təbii ki, məs bu oyundan çox şey asılıdır. Yəni Qarağəvin Avropa Liqasındakı gələcək perspektivi məs bu oyundan asılıdır. Çünki bu oyunda da əgər Qarağaç udursa tamamdır. Artıq şanslar minimuma enir. Yəni biz bir şey reallıq. Ən yəni azından nə seçə biləydilər ki, Avropa Liqasından 4-16-da bir finala yüksəlmək iddiasını davam etdirə biləsinlər. Biz reallığı qəbul etməliyik. Bizim Azərbaycan çempionu bəli 6 ildə, 7-ci ildə artıq Avropa kuboklarında oynayır. Amma heyəti o qədər də güclü de, yəni yetərli qədər əlində futbolçu olmayan komanda. Bu heyət qruptan çıxmalıdır mı? Yəni biz bunun qarşısında, biz komandanın qarşısında bu tələbi qoya bilərikmi? Mən bir məqamı deyim. Oyundan sonra Villarrealla oyundan sonra Qurban Qurbanov bir cümlə işlətdi ki, bizim bu oyunda təcrübəmiz çatmadı. İlk olaraq ağlıma gəldi ki, necə təcrübə çatmadı? Komanda 6 ildir artıq 7-ci ildə qrupda oynayır. Bundan artıq nə təcrübə? Amma gol vurduğun epizoddan sonra, 1 dəqiqə sonra, qısa müddət sonra Bəli. topu buraxmaq, bu artıq təcrübesizlik idi. Ustalıqdan da ziyada. Bu təcrübədir. Yəni ustalıq da bir e, vaxtla öz-özə gəlir. Yəni bu komanda Bəli, Qarabağda bizə çox böyük sevinclər yaşadıb. Amma biz Qarabağdan, bugünkü Qarabağdan, yəni çempionatı, yəni qəbul eləyək ki, bizim çempionatımız, yəni o qədər də güclü çempionat deyil, hələ yumlayım deyirəm, o qədər də güclü çempionat deyil. Və biz bu komandanı bu çempionatın qalibindən, çempiondan və xüsusilə də bu indiki dövrdə, müharibə dövründə, qanaviş pandemiyası dövründə qruptan çıxmağı tələb olaraq qoya bilərikmi, qoya bilmərikmi? Mənim fikrimcə ə, Bir təbii ki, komanda qarşısında qələbə çəyə şey, qoy. Heç biz Leyenlə görüşdə inanırdıq ki, Qaraqovan e, qələbə qazadacaq. Leyenlə görüşdə amma bu bəcə. artıq bir möcüzədir. Yəni qrupa düşmək bizə görə həm də bir psixoloji məqam idi. Çünki Qaraqovanın qrupda oynaması bizə lazım idi və bir millət olaraq, xalq olaraq lazım idi. Bu işin öhtəsindən gələ bilər. Təbii ki, dələn qoyub sakitcə oturub ki, biz qrupa düşdük, çıxmayacağıq. Yox, elə şey ola bilməz. Amma təbii ki, Qurban Qurbanov da çox iddialı məşqçidir. Nə olursa olsun, heç vaxt iddiasından dönmür. Bu artıq müsbət bir şeydir. E, Sivas. Amma Sivasın da problemləri var. Sivasın da problemləri var. Çəli bir futbolçularla cəzalanır. Cəzalanan 4 sözədəllər futbolçular var, var və uzunuz bir çox futbolçuları də... Ə, hətta oyuna yəni ə, xüsusi şərtlər altında çıxıblar. Yəni onları son anda oyuna yetirə biliblər. Və komanda artıq məsəbənat daxil Avroliga ilə bir yerdə 5 oyunda artıq qələbə qazana bilmirlər. Bu gün artıq Hertasponla oyun olmalı o nəticəmi amma hər halda komanda belə deyək ki, formada deyil birinə məqam da var ki, ə, türk türk futbol, türk komandaları, türkya -türk komandalarının belə bir tendensiyası var. Ə, onların avro kuboklara münasibəti fərqli olur. Ya bu komanda qrupu 1-ci bitirir və Avroliqa və hər hansı katıldığı çempionatın hazır çempion liqasında, Avroliqada fərq yoxdur. Müəyyən bir sona qədər gedə bilirlər və ya çempion liqasının 4-də birə qədərmi və ya o da ki, qalçıra kimi Avroliqanın sonuna qədər gedə bilirlər, ya da ki, qrupda ya sonuncu olurlar, ya da 3-cü olurlar. Yəni komandanın Yəni belə deyək də, o komandalar sabit komandalar deyil. Türk bu, təbii ki, bəlkə də o millətin türkslər, türkərlərin bir ə, belə deyək də, ə, hisslərlə futbol oynamağından irəli gəlir. Biz ümid eləyirik ki, nə qədər qardaş örkəsi olsa da, bu qardaşlıq futboldan kənardadır. Meydançada ümid eləyirik ki, bu uğursuzluq, bu tendensiya, yəni belə deyək də, ruhdan düşmək, iç oyunucu ruhdan düşmə tendensiyası və bu məğlubət seriyası bizə də davam eləyəcək. Biz bu şansdan istifadə eləyik. Çünki komandanın dediyimiz kimi zədəlləri də var, komanda formada deyil. Belə baxanda artıq Avroliga-dan, Avroliga-nın qrupundan çıxma şansları bəlkə də özləri də inamırlar. Çünki arada fərq var, 6 xaldı, ola bilər, ola bilməz. Bunun üçün güc qoymağa dəyərmi, dəyməzmi? Çünki Türkiyə çempionatı 41 bu il 41 çempionatda bu komanda 40, 40 oyun oynamalıdır. Yəni bu da az bir şey deyil. Avroliga məhəni ola bilər. Ona güc səy güc sərf edək etməyə çox suallar var. Biz bu qarşılıqlıqdan istifadə edib, təbii ki, gücümüz də var, futbolumuz da var. İstifadə edib ilk oyunda, birinci oyunda qələbə qazana bilsək, ikinci oyunda da qələbə gələcək. Çünki bu psixoloji durumdan Hı -hı. Ə, ayrılmaq asan olmayacaq Sevastopol üçün. Şənim Sevastopolun oyun, yəni bir məşhəc olaraq siz bu oyunu necə görürsüz? Yəni hər iki komanda ə, belə deyək, bu oyunda bütün kartlarını açmalıdır. Hər iki komanda həm Qarabağ yalnız qələbə qazanır, həm Sivassporu yalnız qələbə qazanır. Qurban müəllim də oyundan sonra mətbuat konfransında bildirdi ki, maraqlı oyun olacaq. Yəni maraqlı oyun dedikdə bilmirəm Qurban müəllim konkret nəyi nəzərdə tutur? Yəqin ki, hücum futbolu baxımından məncə açıq futbol gedəcək. Çünki hər iki komandaya qələbə lazımdır, hər iki komanda hücuma gedəcək. Və digər tərəfdən sizin fikirləriniz maraqlıdır. Siz Ə, İsraildə də legioner həyatı, yaşamsız yerə gəlmiş kön futbolçular ikən, yəni baxmayaraq ki, Maccabi-nin hesabında 6 xal var siz ə, Qarabağın, yəni adı məsələdir ki, bu qrupda mübarizə ikinci yer uğrunda gedəcək Villarreal nəyin ki, qrupun həm də Avropa Liqasının favoritlərindən sayılır. Ə, bu komandalardan hansı ə, Qarabağın ə, Avropa Liqasının 16-da 1 fond mərhələsinə vəsiqə yolunda əsas rəqibsiz sayılır? Maccabi, qoxsa Sivasspordu. Ya yəni, bu çıxışı zamanı da çox, çox dadır. Həqiqətən çox şeylərə toxundu ki, biz onlardan da toxunmuyuq. Yəni onun arxasını gətirmək istərdim bu oyun Belə deyək, bu gün baxsaq, faktlara baxsaq, statistiyaya baxsaq, belə deyək ki, Maccabi-nin 2 oyun vitelarını qoyaq qırağa. O mənadakı burada xal qazanması mümkün olmayan bir şeydir. Və e, Qarabağın da Sivassporun da hər iki bir oyunları qalıb vitelərini on da qoysaq qırağa. Belə baxsaq 9 xallıq oyun var burada. Belə deyək, həm Sivasın, həm Qarabağın deyək ki, hə 2 oyun Sivasla, Qarabağın qalıbsa, 1 oyun Sivasla, Maccabi-nin 1 oyunu da Maccabi ilə bu viteləri qoyuruq tamam qırağa. Yəni 9 xallıq bir oyunda hər biri çıxa bilər. Yəni bu oyun o mənada böyükdür ki, belə deyək də, açıq desək ki, bu gün turnir cədvəlinə baxsaq, Makabin 6 xal toplaması hələ hər şey deyil. Nəyə görə? 2 oyun Vilyaran olduqdan sonra 6 xalda qala bilərlər. O səbəbdən həm Sivasın, həm Qarabağın şansları böyükdür və bu oyun, belə deyək ki, bu oyun ölüm qalım oyunu olacaq. Yəni bu mənada idman prinsipi tərəfindən burada ucdan olmayacaq. Hər iki komanda özümüzündür. Hər iki komanda bizim komandadır və çox da nə Sivaspor Qarabağ çox da üzülməməlidir hansısa bir uğursuluğa və ə, arxasında duru iki komandanın biri çıxmaq şansı var və bu oyun da oyun göstərir ki, məyə gəlir hansı bir komanda udarsa, o komandanın şansı ikinci yerə daha çoxdur. Da nəyin ki, Makabin. O sardan bayaq dediyim kimi, eee, o qalan oyunlar bunu göstərir, statistika bunu göstərir. Ona görə bu oyun çox vacibdir. Yəni qruptan keçmək üçün, düşmək üçün ən belə deyək ki, 3 xallıq deməyiz, bu 9 xallıq oyuna bərabər bir oyun olacaq. O sardan çox vacib bir maçdır. Şükür Allah, indi bayaq da dədi ki, Qarabağ artıq düzgün yoldadır. Nə məndə düzgün yolda. Yəni forma baxımından öz pik nöqtəsinə yaxınlaşıb və Villarreal ilə göstərdiyi oyunu göstərərsə, mərağə Qarabağ Sivasporla böyük bir problem olmayacaq. Baxıb qeyd eləyəcəyisiniz, Sivasporda bəzi futbolçuların olmaması, bizsiz böyük komandalarda komandalar 18 və yaxud 16 oyunçudan ibarət deyil. Böyük komandalarda bu gün Türkiyədə bilirsiniz ki, Yəni yaxşı bilər, onun limit var yerli vəsiyə. E, əgər çempionatda bir də görsən ki, bir komandanın olan, ancaq Avropa Liqasında artıq 11 legioner də buraxa bilər. O sardan bu komandalar böyük komandalar. Yəni UEFA mən Sivasspor da böyük komanda. Ona görə Avropa Liqasında oynayırsa, deməli heyəti böyükdür, genişdir və orada seçimi çoxdur. Bizim kimi deyil, məsələn, deyək ki, Bədəvin oynayamaması bizə problemlər yarada bilər. Maksimin oynatbılar. Orda elə bir problem, böyük futbolçu arasından böyük fərq yoxdur. Yəni komandanın səviyyəsinə uyğun futbolçular yığışıb. Bir az xarib də yaz aşağı. O sərdən bu bizə Allatmamalısı Sivastopolda hansısa futbolçu oynamaması bizə təsir edə bilər. O sərdən belə deyək ki, 9 xalda oyuna getməliyik. Mənim elə gərçi Villarreal ilə göstərdiyi oyun olsa, Qarabağın Sivastopolla böyük problemi olmayacaq. Hı. Qarabağın e, yəni bu birdana məna ola biləcək bir şey, yəni yenə də heyət məsələsidir və bu yol yol məsələsidir. Çünki yəni biz özümüz jurnalist olaraq səfərdən gələndə artıq məyəni yol olduğunu, təxminən eyni idmançı bunu daha iki qat artıq hiss edir və demək olar ki Qarabağın futbolçuları həm də milli komandanın bazasıdır, milli komanda əsasını təşkil edir və bu futbolçular Lordel də desək təyyarədən düşmürlər. Yəni istər Millətlər Liqasındakı oyunlar, istər Qarabağın Avrokuboklardakı oyunları, yəni həqiqətən də yorucu səfərlər çox olur. Bu günə olan vaxta qədər bu gün 15 gün keçib, artıq 5 oyun oynadı. Qəbələ, Maccabi, sonra Zirə, sonra Villarreal, sonra Keşlə. İndi Sevastopol ardınca da Neft ilə oyun var. Və ondan sonra komanda futbolçular milliyə gedəcəklər. Və yeri gəlmişkən həmin oyunda milli komandanın oyunu da neytral meydanda keçiriləcək, harada keçiriləcək? Ondan sonra oyna. orada daha bir oyun var, yəni səfərdə keçirəcəklər. Sloveniya ilə oyun oynayacaq. Sloveniyaya, bəli. bəli. Ondan sonra da təzədən qayıdacaqlar çempionatda, təzədən yenə də vacib Sivasspor matçı var. Yəni, yəni bu çox ciddi əhiyyətində. Yəni heyətində, yəni heyətin təbii ki Azərbaycan üçün, Qarabağın heyəti yəni müzakirə olunmur. Baxmayaraq ki problemlərə baxıb, çünki keçəndən oyusu budur ki, Qarabağ hətta yarım heyətlə belə çempionatda yönəltsə çox ə, rahatlıqla qələbə qazana bilər. Məkanın sahibi geri döndü elə bir ki, yəni, yəni fakt yəni keçirlərlə bu qədər fərqi olan heç birimiz gözlənmirdi. Yəni Qarabağ ə birdana bu yol yorğunluq çünki bu yorğunluq təkcə yəni yorğunluq başqa bir bu zədələrə gətirib çıxarda bilər. Lapsevossa oyunda deyək ki, birinci oyunda biz uğur qazandıq, amma o hansı nəyin hesabına uğur ola bilər? Başqa bir oyunçumuz sıradan çıxa bilər intensivliyi. Və bu bu məsələlər bir zamandır Abbasla bağlı Qurban müəllim fikirləri çatdırdı ki, Abbas hə. sağ qanad müdafiəçisi 3 gündən bir bu futbolçu meydandadır, 7 oyuna çıxıb üç arada 3-4 günlük fasilə ilə. Özə də vacibli oyundan-oyuna da fərq Mən var. Mən də qorxurdum ki, Biz Abbası e, zədələna bilər, itirə bilərik oyunu. Oyunun e, vacibliyi də çox əhəmiyyət daşıyır, çünki e, bir var ölkə çempionatında oynayaraq. Lab 3 gündən bir çıxsan, amma ölkə çempionatında oyuna çıxırsan. Amma bir də var ki, oyunu Mölde Mölde ilə Kifirdəki 120 dəqiqəlik oyun. Ardınca Legiya ilə çox psixoloji dərəcədən, yəni çox vacib e, Legiya matçı, ardınca milli milli komandanın oyunları, ardınca belə oynarlar və bu yəni bu çox ağırdı. Bəli, Qarabağlı oynurlar ola bilər ki, həmişə bu məsələdir ki, yaxşı pul qazanırlar və yaxud da ki, filan, bunlar bu ola bilər, başa düşürəm, amma hamı deyilir, amma bu bu intensivliyə dözmək üçün, bu ə, yükün altında çıxmaq üçün, yəni ekstra, əlavə bir təbiəti ki tə psixoloji, mənəvi, yəni çoxmayaraq ki, 5 əvəz etməyə icazə verir UEFA Avro kuboklarda istənilən halda, yəni əvəz etmədə də sənin görə ehtiyat heyətin. Yəni geniş olmalıdır. Villarreal Alcaserı buraxır əvəz etmə. Biz Ləc. yəni Yətə, ə, tam səmmə desəy, yəni bir məqama toxunum. Maksim Medvedev oynaya bilmədi, Bədavü Hüseynov oynaya bilmədi zədə səbəbindən, lakin istənilən halda düz Rahil Məmmədov meydanə çıxdı və Qurban Məllim də oyundan sonra mətbuat konfransında onun oyununu əhsən arlandırdı. Lakin istənilən halda bəzi məqamlarda, bəzi qollarda Rahil Məmmədovu da qınayanlar tapıldı ki, bilmirəm, yəni Rahil Məmmədov ümmi götürsə kifayət qədər yaxşı çıxış etdi, gənc futbolcumuzdur. Amma bilmirəm, bəlkə həmin məqamda maksimum daha ə, yəni etibarlı təsir başlaya bilər, daha yaxşı başlaya bilər. Bu məqamları qabartmaq lazım təbii ki, o təcrübə məsələsini və, baş meçdir boşuna qabartmamalıyıq, yəqin ki ona işara vururdu bəlkə də. İndi bilməm, amma təbii ki, heyət problemləri olmasaydı, e, bəlkə də biz indi Villarreal üzərində qələbə də olmasa ən az ordan e, bir xalın məsələlərini danışa bilərdik. Və ə, bir məqamda qeyd etdim ki, Qarabağ ə, Noyabrın 5-də Sivassporla qarşılaşacaq və kəsi də Azərbaycan çempionatının oyunlarına Qarabağ ə, Keçən Qarabağ Keçə oyunu ilə bağlı fikirlərimizə bir fikirlərimizi bildirdik. Boyuna qaytmağın bir əhəmiyyəti qalmayib indi ki məqamda həm də vaxtımız azdır. Sumqayıt Neftçi oyunu ilə bağlı heçəsə başlayan Sumqayıt Neftçi oyunu ilə bağlı fikirləriniz maraqlı olardı. Burada əsas oyunun qırılma nöqtəsi 81-ci dəqiqədə Səabit Məmmədov penalti zərbəsini yerin yetirdi. Digər Məmmədov soyadlı Aqil Məmmədov ə, həmin bu penalti zərbəsini dəf etməyə bacardı və ən həlləci məqam bu idi. Ümumiyyətlə bu onunla boyunla bağlı fikirləriniz necədir? Sumqayıt Qarə mövsüm həqiqətən də əla təsir başlayır. Baxmayaraq ki, bir çoxları gözləyirdi ki, Sumqayıt Qarə mövsüm autsaidərlərdən olacaq, lakin məhdud büdcə, məhdud heyətlə bu komanda hazırda ölkə çempionatının lideridir və kifayət qədər inamlı təsir başlayır və Neftçi ilə oyunda da Neftçi ən azından bu dəfə də Sumqayıta qalib gəlməyi bacarmadı. Şəhər müəllim Sumqayıt Neft oyununa bağlı fikirləriniz və ümumiyyətlə Sumqayıtın bu uğurlu çıxışı ə, liderlər mövqeyində sizcə uzunmüddətə tap kaca biləcəyini bu komanda. Başlayaq ondan ki, Sumqayıt həqiqətən keçən ilin sezonu axırında futbolçu bir böyük futbolçu toplusunu itirdi. Yəni həqiqətən səviyyəli bir futbolçu komandanı tərk etdilər. Bu tendensiya halalıb. Hər il Sumqayıtdan yaxşı çıxış edən futbolçular artıq özlərini daha Qarşılı komandalar təd edirmi? Daha böyük. Bir nəfər futbolçu yetişdirin, sonra isə o digər komandanı yenidən keçirbək. bu komandanı yaratmaq üçün həqiqətən böyük güc, qüvvə, savat lazımdır. Bunu da bacarır Sumqayıt. Mənailə gəlir ki, bu günləri desək ki, e, Sumqayıt e, keçənçi ilə indiki arasında fərq nədir? Keçən <laughs> Sumqayıt daha çox kollektiv şəkildə gücdüydü. Bu illərdə daha çox individual şəkildə deyək ki, Qurbanın, Rəhimin necə oynamasından, xəyalın ora qatsaq, hücumda necə oynaması Murata, çox xal və digərləri hücum mənasında Bək. deyirəm. Yəni bu gün bu 3-4 futbolçunun necə oynaması daha çox vacibdir. Vacibdir. Bu illərdə daha çox xal gətirir. Nəyinki keçənlər. Deyək ki, keçənləri komandada sırf yaxşı bir qol vuran hücumçu yoxdursa, bu illərdə hər bir deyək ki, moment yox, yarım momentdən istifadə edən bir Əli Qurbanı var. Onun vurduğu qollar xallar gətirir. Bugün. Əlbəttə gördünüz ki, keçən oyunda dairəli qurbanlıq olmaması hücumda problemlərə gətirib çıxardı. Belə deyim, oyun cərmə meydansız cərmə meydançasına qədər idi. Məyə gəlir ki, heçisi də hər iki komanda razı qalmalı idi. Belə parlaq oyun görməsək belə, e, sanki komandalar bir-birindən çəkinirdilər. Əlbəttə birinci, ikinci yer heç biri istəmirdi ki, xal itirsin. Xal ehtiyatını saxlamaq, xal arasındakı fərqi saxlamaq istədilər. Biraz belə deyim ki, mənə elə gəldi ki, biraz bir-birindən çəkinə-çəkin oynadılar. Hər e, Neftçi İndi qədər Beş Müdafiəçini görməmişəm. Az oynayırdı bu günlərim. Beş müdafiəçinin birdən birə Eminin də əvəz etmədə qalması, Eminin bilirik ki, qol və hücumda daha parlaq oynaya bilən futbolçu. Deməzdim? Yəni ki, bu da ona köçkünmüşdü. Komanda uduzmamaq üçün çıxmışdı hər iki komanda. Sumqayıtda da Neftdə bunu görmək olurdu oyun baxımından və bayaq da mən qeyd etdirdim ki, oyun cərimə meydançası, cərimə meydançası qədər idi. Gördüyünüz ki, oyunda böyük qol vəziyyətləri demək olar ki, yox yəni, idi. Penaltı çıxmaq şərtiylə. Ancaq eləcəcə oyun, nəcə oyun, ona uyğun idi. Hər iki komanda istəmirdi bir-birindən daha aralınsınlar. O səbərdən ehtiyatlı oynuyurdular. Çirizşür belə deyir, daha çox ehtiyatlı oynuyurdular. Risk eləməyə elə istəmirdilər. Bu da taktikanın bir növüdür ki, xal qazanmaq üçün hər bir atdığın addım düz olmalıdır. Mənimə gəlir ki, Sumqayıt da, Neftçi də bu hissəyin heç kim itirmədi. Hər ikisi bir xal qazandı. Hıh. -hı. Canrazsız bu fikirlərlə. Mən ya. son cümlə ilə razı olmayaram, çünki Neftçinin mən Neftçiə bunu yaraşdırmadım. Neftçi Nə qədər Sumqayıt lider olsa belə və ə, təbii ki, çempionatın yəni həqiqətən də flash takım deyirlər də, yəni ki, çox yəni gözdən ilmədən bu gücü ortaya qoya biləcək, güc ortaya qoyan və hamımızı təəccübləndirən komanda olsa belə, yəni həqiqətən də güclü bir komanda olsa belə, Neftçi Sumqayıta qarşı müdafiədən oynamamalıdır. 5 müdafiəçi ilə çıxmaq, yəni 5 müdafiəçilə çıxırsansa belə müəyyən bir yəni sənin meydanə çıxdığın məsələn ən sadə bir şey deyirəm. Villarreal da 5 müdafiəsinə çıxmışdı, amma artı sonda nəticə qazandılar. Baxmayaraq ki, qarşıdakı rəqib özündən təbii ki, zəif idi. Əgər sən bunu eləyisənsə, bunun nəticəsi olmalıdı və e, Neftçi Sumqayıtla oyunda bir xala razılaşırsa, bu qəbul edilməzdir. Neftçi bir xala oynamamalıdı, çünki e, biz bu sözü artıq neçə dəfə demişik, dəfələrlə təkrarlamışıq və bu artıq bir klassik bir belə də işlənmiş söz olur ki, Neftçi böyük komandadır, Neftçi flaqmandır olub və bu adı qaytarmağa çalışmalıdır. Bu oyunla və e, Sumqayıta qarşı beş müdafiəçi və yaxud da ki, nə hansı komanda qarşı üç müdafiəçi falan fürsətinə dörd müdafiəçi neftçi sistemi olmalıdır. Neftçi bilinməlidir ki, nə oynayır, nə üçün meydana çıxır. Sumqayıtın əməyin yerə vurmaq istəmirəm. Sumqayıt əlində Ayxan Abbasov, əlində olan heyətdən maksimum maksimum hətta ondan artıqını da istifadə edədi. Yəni qeyd etdiyim kimi Şahin müəllimin o gedən futbolçuların əvəzinə alan futbolçu olanın yerini verir. Bir də əlli qurbanə çıxmaq şərtində. Yəni bu heyətlə bundan artıqına nail olmaq olmazdı. Təbii. Heçitsə heç də o qarı və və və, və əvəzetmə də özünü oynadı və bu daxilələr də oynadı və sona yaxın penaltilər dilədi. Yəni o penaltini vurulsaydı biz artıq məğlubiyyətdən danışırdıq. Neftçinin məğlubiyyətindən. Yəni Ayxan Abbasovun Sumqayıtın oyna seçdiyi taktikə keçiş və fikirlər fəlsəfəsi daha doğru idi. Yəni sadəcə nə isə ki, penaltini Elvin Əhmədov karyerası boyu penalti qaçırmamışdı. Güvəndilər ona o da penaltı penal, penal vura bilmədi. Bu artıq bir sindromdur. O artıq başqa söhbətin mövzudur ki, Sumqayıt mövsüm artıq 8 oyunda 4 4 dənə penaldan 3-ünü vura bilmədi. Həm Sadıqov da vura bilməmişdi penaltı. Neftə yaraşdırmadım. Nefti niyə Sumqayıta qarşı 5 müdafiəçiyə çıxmalı idi? Və vaxtda ki, 5 müdafiəçidən çıxmaq bu o demək deyil ki, qorxur. Ola bilər, təbii ki, bu taktika da ola bilər. Şəhmirəm daha doğru bilər. Sən beş müdafiəçi oynayıb daha hücumumelli də oynaya bilərsən, amma biz onu da görmədik. Son eee 10 dəqiqəni çıxmaq şərtiylə, o 5-10 dəqiqə çıxmaq şərtində Neftçinin bir belə deyə də gözə deyən bir dişə vurlaşı bir, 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 bir epizodları olmadı. Neftçi niyə o son 10 dəqiqə qalmış xo, belə də işə düşməlidir, nəsə eləməyə çalışmalıdır. Ə, yəni bu ə, bu gedişat yaxşı deyil. Mən Neftçiyə yaraşdırmadım. Ümid edirəm ki bizə nefti lazımdır. Bizə Azərbaycan futboluna, azımızın çempionluğuna güclü nefti lazımdır. Qarabağa rəqib lazımdır. Və bu bu fəlsəfələrlə, bu gedişatla, bu düşüncə ilə e, belə olmayacaq. Qaraqav Avroliqadan qaydandandan sorum, gücün toparlayandan sorum yenə də gəlib 7-8 son fərqla çempion olacaqsa, bu Qaraqov üçün yaxşıdır, bizim üçün yaxşı deyil. Bir Azərbaycan futbolu üçün, Azərbaycan çempionatının bu yaxşı bir şey deyil. Onu ördə güclü komandalar formalaşmalıdır və onlar da ortaya bir iş qoymalydılar. Bu gün Sumqayıtdan bir xal alın və ya hesaba gedim zirədən 2 xal, 3 xal alın. Amma belə olmaz. Yəni bir güclü alternativ yaradılmalıdır. Məncə bu düşüncə düzdür. İlk dövrdə Neftçi Qarağəvə qalib gəlmişdi, amma növbəti tur yenə Neftçi Qarağəv oyunu var. Sivasla oyun Qarağəv üçün ağır keçməsə Neftçinin öz meydançasında növbəti turda udma şansı yoxdur. Çünki daha rahat gələcək, ən azından ə, emosional baxımdan da yaxşı olacaq komanda gələndən sonra Neftçinin Neftçi Tobe problemlər yaşada bilər. Və bu üzücüdür. Ümid edirəm ki, ə, bu bu xətt bu xətt artıq başqa istiqamətə yönələr və komanda toparlanmağa başlayar. Hıh. -hı. Digər bir oyun, Zəhra Səbəyov boyundadır. İcazəyə də alındı. Yəni bu onunla bağlı fikirləriniz maraqlı olardı. Maraqlı bir oyundu. Topa nəzarət hər iki komanda bilir ki, zirə artıq bir oyun sistemi var artıq və bu gün Almeida-nın da qayıtması ziryə bir hərəkət düzdür. Almeida həmin formasında, maksimum formasında deyil, məhəllə görək ki, formasını yığdıqdan sonra daha yaxşı bir zirə görəcək. Söz zirədə qabaqda irəlidə qol vəziyyətlərindən istifadə edə bilmirlər, çox qol vəziyyətləri yarada bilmirlər. Burada da sırf hücumçunun olmaması eee tendensiyası var. Birincisi həm Volkov, həm evdəki Volkov sırf hücumçu deyil. Sırf hücumçu ağabalanı da götürsək belə sırf mərkəz hücumçusu deyil. Bu cinahlarda daha yaxşı oynayır. Mənim elə gərək orada bir balaca problemlər var. Yəqin ki Rəşad Sadıqov onu bizdən də yaxşı bilir o səhərdən ancaq oyun gedişində Zirənin gördüyü işlər təqdirə layiqdir. Səbəyir də bu gün belə deyək ki, heyət baxımından o qədər kasad olmasa da belədir. Yəni ki, heyət yavaş-yavaş yığıldı, sonradan yığıldı və Azərbaycan millisinin ex üzvlərini heyətə cəlb edib. Rəfəizmalı, Furofəli və Ədəm Rəğulov uzun müddət toldadı. Artıq təcrübəli futbolçular da öz sözünü deyir və bunu biz e, biraz qabağa gedək, qəbalədə olan futbolçular götürsək, həm Cavidin, həm Asifin götürsə 30-dan çox yaşlı var ancaq oyunun taleyini həll edib bilən futbolçulardır. Həmin şeydə səbəbədə olan futbolçu həm Raufu, həm Rahidi, həm belə deyək ki, Əfranı götürsək, bəki kimisə də yadımdan çıxdır. Doğrudan da oyunun taleyini həll edə bilən təcrübəli futbolçulardır. O ki, qaldı Ziryaya məre, görəsən uğurlar hələ qabaqdadır. Yeni yaranan bir komandadır. 0-dan demək olar ki, bu heyətdən keçən, ki, heyətin arasında bəlkə də 95%, bəlkə də 100%-ə yaxın bir dəyişiklik var. Ona görə stabil heyəti tapana qədər, stabil oyunu tapana qədər biraz vaxt-zaman lazım olacaq əndəki göstərdi, futbol hal-hazırda göstərdi. Belə deyək ki, e, şəm bir futbol oynayır, top, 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 topa topa, topa nəzarət eləyir. Hərsa kombinasiyalar tapmaq istəyir. Yaşa sadxan onda sənin artıq. Artıq məşqçi əli deyə belə görürsən, görünür. Ancaq o indi nə qədər, bu qədər mükəmməl olacaq onun seçdiyi bu e, icraçılar bunlarla eləməlidir. Yəni futbolçu buna nail olmalıdır. O da zaman-zaman məyə də gəlir ki, Bir neçə yerdə mən dedim ki, hücumda bir balaca artıq belə deyək ki, ə, qol vəziyyətləri yaratsa, daha rəngarəng oynasa, hücumda, yəni o cərimə meydançasına daha böyük nəticələrə gəlib çata bilərlər. Mhm. Buyurun Kənan. Yenə də şahi mənim elə mənə elədi. Şey yəni <laughs> Birincisi bundan sonra Kənan da. Eee Zirena Baldi deyə bilərəm ki, yəni Zirə təbii ki, demə olacaq sıfırdan qurulmuş komandadır. Yəni ə başında da təzə, yəni məhcili, yəni yeni başlamasa belə məhcili, amma ən azından bir baş məhcil olaraq bir premerliqa klubun baş məhcili olaq bu işə yeni başlamış bir e, gənc mütəxəssis görürük. Yəni vaxt verməliyik. E, Rəşad Sadıxovun həm futbolçu kimi futbolçuluğu bir qırağa, amma onun intellekti və benim, məhsili, e, görmüşük, ki, bir müddət işlədiyi məhcili təcrübəsini görmüşük. Yəni ambisiyalı bir insandır. Yəni ambisiyalıdır və ə nəsiə nail ola biləcək. Bu böyük potensiala malik, məhzc olaraq böyük potensiala malik bir ə, mütəxəssisdir və belə ə, belə insanlara, belə mütəxəssislərə şans verməli, vaxt verməli. Biz indi baxmayaraq ki, Heyəti təbii ki, müqatiselə Səbaildən 2 dəfə güclüdür, yəni futbolçular, yəni müzakirə mövzusu deyil. Amma yəni bunla belə baxmayaraq ki, bu oyunda gözləmədim, amma Səbailin zirədən daha yaxşı olardığını düşünürəm, çünki epizodlara baxsaq daha real epizodlar idi. Amma bu da bir meyar olmamalıdır. Bu bir kriteriya olmamalıdır. Ki, biz bundan çıxış eləyək. Vaxt vermək lazımdır. Çünki ə, qarşısında böyük nəhçələr qoyan komanda, klub öz məşqçisinə inanmalı, ona şərait yaratmalı və gözləməyə bacarmalıdır. Məncə indi son 2 oyunda Qarabağ və Səbayla oyunda itirilən 4 xal var, amma buna Qarabağla oyunda 2 xal itirmək məni demək olar, 1 xal qazanmaq məni olar. Onlar məncə 1 xal qazanmaq deməkdir onlar. Yəni bu bu son 2 oyunu bir meyar olaraq götürməməliyik. Vaxt verilməlidir bunu gedişatda. Yəni bilmək olmaz ki, çempionatın qışdan sonra necə olacaq vəziyyət. Yəni bu komanda məsələn Almay meydanını gördük. Hisso açıq-açarı hiss olunur ki, artıq çəkisi var. Yəni komanda o futbolçu hazır Təbii deyil. Təbii ki, uzun müddət yəni, İstanbulda oldu, o, Birləşmiş Şəbəmliklərindən iki komandasından uzaq düşdü və məşq eləmədi belə. Yəni o, bu futbolçunun bəlkə... e, Richard Almeida nə qədər də köhnə <coughs> günlərini xatırlamasa belə, yəni əvvəlki Richard Almeida deyilsə də belə, bu Richard Almeidadır. Yəni bu adamın e, səviyyəsi var, Be. bu adamın təcrübəsi var və Richard Almeida kimi transfer istərsən, nə vaxtsa öz effektini verəcək. Və mən bilirəm və Komanda yoldaşı olmuş Rəşad Sadıxov o futbolçunu tanıyır. Bilir ki, onun potensialdan istifadə etməli lazımdır və zirənin məncə e, gedişatda gələcəyi çox yaxşıdır. Sadəcə bir az səbirlə olmaq lazımdır. Yəni ola bilər bu xal itkiləri olası bir şeylərdir, həm də ki zirəyə yenə o qədər zirvədən o qədər uzaqda deyil, yəni çox yaxındadır. Elə bir fəcəvi bir şey baş verməyib, vaxt vermək lazımdır. Məncə gedişat uğurlu olacaq zirə üçün. Bilir ki siz məndən əlavə etməyə istəyirdim. Şəxsən Zirə ilə bağlı fikirlərinizi bildirdiniz. Şəxsən məni sevindirən məqam odur ki, Əfran İsmayilov, Rauf Fəliyev artıq neçə oyunu oyunlarını izləyirəm və çox sevinirəm ki, bu futbolçular vaxt ilə milli komandanın əsas üzvləri olan bu futbolçular ə yenidən əvvəlki formalarına qayıtmağa çalışılarküsu ilə əfran çox yaxşı təsir bağışladı. Biz bildik ki, o da uzun müddət futboldan kənarda qaldı, lakin ə, son oyunlar həqiqətən də yaxşı futbol sərgiləyir. Hiss olunur ki, üzərində çox işləyir. Ümid edirik ki, belə də davam edəcək. Və Qəbələ-Sabah oyunu boyunla bağlı fikirlərinizi bilmək məqam olardı. Qəbələ bu oyunda qələbə qazandı. Ə, sabah ardıcıl 5-ci ə məğlubiyyətini yaşadı. Qəbələnin 2-ci hesablı qələbəsi qeydə alındı. Şənim sim fikirləriniz bu oyunla bağlı, ə, sabah komandanın ardıcıl məğlubiyyətlərinin səbəbini nə də görürsüz və eyni zamanda qələbə Qəbələnin qələbəsi ilə bağlı fikirləriniz? Bir də Qəbələdən başlayaq. Qəbələ bu 7 ya 8 turda heç də pis futbol göstərməyib. Sadəcə axırıncı nöqtəni qoymaqda çətinlik çəkib. Futbol adına hər bir şey edib əyəcə bir çox heçsərə al 5 6 heçsəsi idi. Bundan sonra qələbə harda olsa, Neftçi ilə deyək ki, axırıncı dəqiqədə gol vurdu. Belə çox oyunlarda, yəni bəxtisdən şüşə. Cəmi yəni, qələbəsi artıq yetişmişdi. Sadəcə belə Doğru. deyək ki, çox belə deyək, maraqlı bir faktdır ki, Qəbələ qələb, ən zəyif oyununu məhəllə gəriz səhəhlə bir üçü turda oynadı və 3-0 ilə məğlub oldu. Bə yenidən ikinci dəfə bununla görüşəndə artıq belə deyək ki, ə komandalar arasında balansda bir ıı, bir göstəriş belə görüntü var idi ki, ola bilsin ki, yenə sabah qalib gələ bilər. Sabahda sadəcə belə deyim də, individual uğuru kollektiv uğura keçirdə bilmirlər hal-hazırda. Yəqin ki, mənim nə demək istədiyimi başa düşdünüz. Futbolçular var, uğur qazanmaq üçün futbolçular var. Yüksək səviyyəli futbolçular çoxdur. Həddindən artıq futbolçu var. Sadəcə onu bir yerə yığıb kollektiv şəkildə uğur qazanması da yəqin çərdi hamsa birisinin getdiyinə bizim xəbərimiz yoxdur. Zaman mı lazımdır, vaxt mı, vaxt lazımdır, yoxsa nə isə dəyişikliklə məh lazımdır biz yəni, bir-birə. Həmin sözlə məşqçi ondan gözləntiləri vermir. Hal-hazırda indi demək olmaz, bəlkə də qəbə səbaha bir qələbədən sonra onu saxlamaq olmayacaq. Amma belə deyirəm ki, komanda şəklində belə deyək ki, komandanın biri parlaq bir oyunun uğurunu görmək olmaz. Hansısa bir futbolçunun hansı nəsə elənməsi öz hesabına bunu görmək olar, ancaq komanda şəklində hələ qısa baxın yaxşı bir oyunu görə bilməyəmişik. Ümid edirəm, ümid edirəm bu futbolçular təcrübələri var belə deyək ki, səviyyələri var. Mənim ümidimdir ki, bir qələbə bəlkə də bu psixoloji cəhətdən də ola bilər. Məğlubiyyət, məğlubiyyət dalğası gəldikcə artıq futbolçunun özü özünə inamı, komandanın inamı itir. Psixoloji cəhətdən də otura bilərlər. Mən ancaq deməyim, burada millinin bir çox futbolçuları var ki, psixoloji durumun qalxması üçün onlar komandada lider rolunu öz üzərlərinə götürməlidilər və saysaq bu gün ən çox futbolçudan biri Qarabağdan sonra futbol. Bəli. Bizə komandaya ən çox futbolçu verən komandalardan biri Sabah. Deməli, futbolçular var, icraçılar var. Sadəcə onu həyata keçirmək üçün nə lazım olduğunu biz burdan qıraxtdan televizordan deyə bilmərik. Komandanın içində olmalısan. Bəlkə dedim ki, bəlkə də bir qələbə bu psixoloji durumdan çıxarda bilər. Bəlkə də davam edə bilər. Bunu yəni gəlmişkən Vicente Gomes də bildirmişdi, Sumqayıtda məğlubiyyətdən sonra yəni, ki, bizə bir qələbə lazımdır. Müsbət məxsum, dinamika böyük üçün böyük bir işlər görmək üçün Məläqə sabahda yetərincə futbolçular var. Sadəcə o individuallı kollektivə keçitmək lazımdır onda yəqin komandanın içindəkilər daha yaxşı görələr. Mhm. Mm Təmam Əlim bəyə qədər ehtiyatdan açıtdı, o da başa düşüləndir, yəni mənəsəblər ola bilər ki, yəni hər halda məqsədçidir, amma e, Vicente Gomes-in yəni, bitməsinə e, son üç dəqiqə qalıb. E, Vicente Gomes e, ilk gəldiyi və ilk oynadığı matçda Qarabağla oynadı. Elə fakt mənim gözümün qabağında gəlir. İlk olaraq Qarabağla ilk matçda oynatdığı futbolu davam elətdirsəydi, bu nəticələr belə olmayaca idi məğlubiyyətinə belə dözləcəkdi. Çünki həmin oyunda o 3-cü bölgə deyirlər. 3-cü bölgədəki intensiv futbolu Qarabağə çətin vəziyyətə salmaq, yəni belə deyim ki, müasir futbol oynatmışdı. Amma bir ondan sonram Səbailə oyunda onu görmədik. Ondan sonrakı oyunlarda görmədik. Rəhbərlik, klub rəhbərliyi Vicente Gomesə təbə müminlə gətirib. Yəni onun gələcəyinə inanıb bəlkə gətirib. Spartakda, Dinamo Kievdə bu mətşə. Yəni təcrübəsinə inanıb inanıb gətirib, amma ə e, belə bir şey var. Mən bir qədər əvvəl başqa komandalar var idi, bunu demişdim ki, Məhdi şans vermək lazımdır. Ki o öz futbolunu ortaya qoya bilsin. Amma Məhdi o halda şans verir ki, o ən azından ilk mərhələdə nə eləmək istədiyini ortaya qoysun ki, məsələn, mən belə oynayıram, mən bu işi görmək istəyirəm. Mənim mən futbol fəlsəfəm budur. Mən futbol fəlsəfəm budur, amma alınmır. Məsələn, mən bütün oyunları 4-3-3 oynayıram. Ola bilər ki, 2 oyunu oynadıcaram, 3 oyunu oynadıcaram, 5 oyunu oynadıcaram. Ola bilər, bu da fodboldur. Amma mən bir fəlsəfə 30 vururam, bir sistem 30 vururam və bundan sonra 5 turdan 10 turdan zəla bir dövrə, iki dövrdən sonra mən nəticə əldə eləyəcəm. Amma mi sento come sono biservimir. Yəni biz görmürük onu. Bir oyun 5 müdafiəsi, bir oyun 13 müdafiəsi, bir oyun 14 müdafiəsi, bir oyun ab müdafiədən oynamaq, bir oyun hücumlarla oynama. Mən o sualı e, oyunu yanında deyil, o mətbuat konfransında demişdim ki, siz keçən tur belə oynadınız. Rəqibə görəmi oynayıırsınız, yoxsa o dedik ki, biz rəqibə görə oynayırıq. Rəqibə görə oynayırsansa nəticə verməsin. Əgər rəqibə görə oynamırsansansa, sistem qurursansansa, sənə vaxt verəcək və sən də işi və ortaya qoyacaqsan, nətcə sonra qazanırsan. Amma rəqibə görə oynayırsansansa, taktika qurursansansa, dən nəcə vermədin. Nəcə də yoxdur ortada. Yəni mən mən çox böyük dillərlə yanaşmışdım Vicente Gomez ilk gələndə başqa cür təsir odatmışdı. Mən demirəm ki, o yola salınmalıdır və yaxud da ki, çünki indiyə qədər də məşçilərlə bağlı klubda Hı. sabah birə qədər tələsərək qərarlar verib. Mən demirəm ki, yola salmalıdı, amma məclisdə danışılmalıdır. Yəni sən nə eləmək istəyirsən, yəni təbii ki, gələndə fikirlər başqa idi. İndi sən bu indiki mərhələdə nə edəcəksən? Strategiyan, sən ən azı 5 durub 1 aylıq bir taktikanın fikrin nədir? İzah eləsən, rəhbəriyə qanayətləcəksə, o işi davam etdirmək olar. Əks yəni, halda məncə ziyanın yarısından da dönmək xeyirdi. Təşəkkür edirəm hər birinizə maraqlı fikirlərinizə görə və verişimizin sonuna gəldiyə. Artıq yenidən görüşmək ümidiylə sağ olun, sağlam qalın.